vağzalı Respublikanın əməkdar artisti Vahid Əliyevin evində səslənəcək. Büyük xoşbəxt olun. Çox sağ olun, Allah razı olsun. Allah bütün subaylara qismət eləsin. Çox sağ olun, təbrikləriniz üçün. Allah bütün subayları nəsib eləsin. Çox gözəl anadır, çox gözəl evladdır Leyla xanım. Bərabər işləmişik dövlət işində. Bütün balalarımız xoşbəxt olsun. Hamının balası ki, biz də rahat olaq. Çox xoş oldu ki, bizim Aqsaqqal qapıda qarşıladı mənə. Həqiqətən də bu mənim üçün böyük şərəfdir. Çünki biz hamımız Vahid müəllimi çox istəyirik. O bizim dəyərli aktyorumuzdur, sənətkarımızdır. Bugün də onun nəvəsinin toyudur və mən eşidəndə ki, nəvənin toyudur. O qədər sevindim ki, çünki bu nəvə adi nəvə deyil. Bu kişinin nəvəsidir düzdür. Amma bizim üçün o həm də bir döyüşçüdür. Ona görə bizim borcumuzdur ki, bugün onun toyunda iştirak eləyək. Yüksək səviyyədə. Allah xoşbaxt eləsin. Maşallah, nə gözəldirlər bunlar. Gedim onları bir təbrik eləyim. Canım, başa qəliyəsiniz. Allah xoşbaxt eləsin. Nə gözəl qızdır, maşallah. Yox, yaraşır. Getdin orada vuruşdun, heç nədən qorxmadın. Və yaxşı da xidmət elədin, öz borcu vətən qarşısında yüksək səviyyədə yerinə getirdin. Bizim də borcumuz odur ki, dəvət olunan şəxslər burada qəşək iştirak edir. Gəlinim də qızımdır mənim artıq. Çox razıyam ki, Əliyev ilə mənə bu gözəl hissəri yaşatdı. Cəmi subaylarımıza qismət eləsin, cəmi nənə babalar görsün. Vahid müəllimi ürəkdən təbrik edirəm. Vahid müəllimi çox istəyirəm, onun bütün ailəsini, balalarını, hamısını çox istəyirəm və bura mən gəlməyə bilməzdim. Amin. Cümlə balaları Allah xoşbəxt eləsin. Çox sağ olun, minnətdaram hər birinizə. Təşəkkür edirəm ARB kanalına, rəhbərliyinə, bütün işçilərinə, hər birinizə minnətdarıq. Axşam saat 8-də demək, YouTube kanalı üzərindən toyu seyr eləyəcəksiniz. İcazə verdiklərinə görə Vahid müəllimə öz təşəkkürümü bildirirəm. Çünki döyüşçü balamızın toyunu hamı görmək istəyir. Hamı istəyir ki, bilsin ki, toy necə keçib. Çox maraqlı orada anlar var və YouTube kanalım üzərindən siz toyu seyr edə bilərsiniz.